Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə şəhər salma məsələləri haqqında fərman imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Fərmana əsasən Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi yaradılıb. Eyni zamanda Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi haqqında əsasnamə təsdiq edilib. Müəyyən edilir ki, Ağdam, Cəbrayıl, Füzuli, Kəlbəcər, Qubadlı, Laçın, Şuşa, Xocalı, Xocavənd və Zənginan rayonlarının inzibati ərazilərində Azərbaycan Respublikası Prezidentinin 2014-cü il 4 noyabr tarixli 375 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət şəhər salma nəzarətinin həyata keçirilməsi qaydalarında nəzərdə tutulmuş yerli səviyyədə dövlət şəhər salma nəzarətinin həyata keçirilməsi müvəqqəti olaraq Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsinə həvalə edilir.